Bugündən dərman vasitələrinə reseptlərin yazılması üçün tələblər qüvvəyə minib. Bu dərman vasitələri haqqında qanuna edilən dəyişikliklərdə öz əksini tapıb, qanuna görə klinik protokollara əsasən xəstələrin müalicəsi üçün zəruri hesab olunan, lakin beynəhaq patentləşdirilmiş adı ilə dövlət qeydiyyatında alınmayan dərman vasitələri istisna olmaqla Reseptdə dövlət reseptinə daxil edilməyən dərman vasitələrinin yazılması qadağandır. Reseptin forması müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən müəyyən edilib təyin edilmiş dərman vasitələrinin beynaxaq patentləşdirilməmiş adının olmadığı hallarda reseptdə latın əlifbasında əmtəə nişanı adı yazılacaq. Reseptdə dərman vasitələrinin beynaxaq patentləşdirilməmiş adı, ingilis dilində təsir edici maddənin dozası, dərman vasitəsinin farmasevtik forması və dərman vasitəsinin istifadə qaydaları ilə Azərbaycan dilində yazılacaq. Recept Xəstənin elektron sağlamlıq kartına onun FİN-i vasitəsilə inteqrasiya olunur. Bu qanun 2024-cü il yanvarın 1-dən qüvvəyə minib.